Son günlərdə Xoradəs və GöyTəpə sərhəd dəstələrinin əməkdaşları tərəfindən 106 kq-dan çox narkotik və 4000 psixotrop həbin qaçaqmalçılıq yolu ilə İran'dan Azərbaycana keçirilməsin qarşısı alınıb. Dövlət sərhəd xidmətindən bildirilib ki, mayın 12-də Füzulinin Qazaqlar kəndi yaxınlığında yerləşən sərhəd zəstavasının sahəsində dövlət sərhədi İrandan Azərbaycan istiqamətində pozulub. Sərhəd zəstavası dərhal silah komandası ilə qaldırılıb, ərazi qapatıldı. Kəyluqların arasında gizlədilmiş bir ədəd qara rəngli bağlamanın içərisində çəkisi 9.4 kq narkotik aşkar olunub. Mayın 15-də yardımının Abbasallı kəndi yaxınlığında yerləşən sərhəd zəstəbasının sahəsində xidmət aparan sərhəd naryadı 4 nəfər naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozmasını müşahidə edib. Sərhəd naryadı tərəfindən dayan əmri verilərək havaya xəbərdarlıq atəşi açıldıqdan sonra qaçaqmalçılar əllərindəki bağlamaları yerə ataraq geriə İran istiqamətində qaçıblar. Ərazidə aparılmış axtarış nəticəsində 4 ədəd bağlamanın içərisində ümumi çəkisi 80 kq-a yaxın narkotik və psixotrop tərkibli 4000 ədəd metodon qırx həbləri aşkar olunub. Mayın 17-sində Yardımlının Alçabulaq kəndi yaxınlığında yerləşən sərhədcəstavasının xidməti sahəsində 2 naməlum şəxsin İran'dan Azərbaycan istiqamətində dövlət sərhədini pozması aşkar olunub. Sərhəd naryadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq atəşi açılmasına baxmayaraq cinayətkarlar əmrə tabe olmuyaraq silahlı müqavimət göstərib və avtomatdan atəş açaraq sərhədçilərin həyatına qəsd cəhd ediblər. Sərhəd naryadı tərəfindən silah tətbiq olunub, qaçaqmalçılar bağlamaları yerə ataraq geri İran ərazisinə qaşıblar. Axtarış zamanı qaçaqmalçılar tərəfindən atılmış 3 ədəd bağlamanın içərisində ümumi çəkisi 17,5 kq qram narkotik, 1 ədəd AKM 74 markalı silah, 20 bir ədəd patron, bir ədəd gecə görmə cihazı və 40 qutu Kent markalı siqaret aşkar olunub. Hadisə yerinə yaxın ərazidə bir nəfər Azərbaycan vətəndaşı şübhəli şəxs qismində saxlanılıb, hazırda şəxsiyyəti müəyyənləşdirilir.